Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Kristal bir yaşayış kompleksində. Yeni binalarında yerləşir. Qanuni iki otaqdan ibarətdir. Hazır mənzildir. Mənzilimizin qonaq otağı 61 kvadratlı kupçası əldədir. İpotekaya yararlıdır. 17 mərtəbəli binanın yerləşir mənzilimiz. 13-cü mərtəbəsində iki sürətli lifti, yeraltı dayanacaq və 24 saat mühafizə xidməti mövcuddur. Giriş qapısı, mənzilimizin giriş hissəsi. Burada yerləşir yataq otağı. Yataq otağındakı olan mebellər qalacaq. Burada isə yerləşir sanitar qovşaq. 61 kvadrat, yarım əşyalı. Qiyməti 111 min manatdan ibarətdir. Burada isə mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli də burada gördüyümüz kimi membrandan yığılıb. Mətbəxdən eyvana çıxışı var. Səliqəli bir mənzildir. 61 kvadrat, yarım əşyalı. Dediyim qaydada xaladinlik və paltar yuyan çıxarmaq şərti ilə qiymət 111 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər, sağ olun.